Az mənə bilmirsən. Az bütün günü salonlarda. Az inarsan bir gün gözəlik salonuna gəlmirəm, ürəyim patlayır. Az özümə baxmışam ki, S-klasdan düşürəm də. Az qələt fəl ağaz, nənə kimi bədəmin qılını başın qələ qıxmırdın? Aaa, xayiş edirəm, şər atmayın. Mən anadan gəlimə gözələm. Qomur, bir də həmən Surənin qızının arxivini yoxla gör nə tapırsan. Aç Fərqa, niyə belə izini bil? Ooo, paxta! Xayiş edirəm, müştəriyə qarşı belə davranmayın. Güllü xanım.